Bəli, əziz izləyicilərimiz, əziz şagirdlərimiz, biz bu günlərin nümunəvi və qabaqcıl şagirdlərindən birini sizlərə təqdim eləmək istəyirik. Gözəl bala, adın soyadın nədir? Ayın ismi. Çox gözəl, siz də babasısınız. Bəli. Adınız, soyadınız? Elçin Səfəddin. Çox gözəl. Elçin bəy, nə arzulayırsınız bizim gözəl balamıza? Gözəl günlər, Çox gözəl. gələcək uğurlu olsun. Amin. İstədiyimiz arzuları həyata keçirsin. Amin. Və Kürdəmir rayon Çöhrani kəndindəyik. Gözəl bala, neçənci sinifdə oxuyursan? Üçüncü. 3-cü sinifdə arzu edirik ki, gələcəkdə ən yüksək balla ali məktəbə qəbul olasan. Sənə uğurlar diləyirik, nailiyyətlər diləyirik. Məktəbdə ən çox sevdiyin müəllimlər hansı müəllimlərdir? Dərsmən. Dəniz müəllimi öz adımızdan sağ ol deyirik, dərin təşəkkürünü bildiririk. Hörmətli Dəniz müəllimə, ikinci şagirdinizdir ki, sizin şagirdinizi çəkirik. İkisi də sizin haqqınızda gözəl sözlər bildirir. Bir dəfə də gözəl çəkilişi sizin haqqınızda mən Vüsal Kəlbəcəri edəcəm, sizə söz verirəm. Sizin adınız nədir gözəl bala? Nursi. Hə, sən inşallah gələcəkdə əgər uğur nailiyyətin olursa çəkərik. Bacın haqqında ürək sözləri nə deyə bilərsən? Bacına nə arzulayırsan? Ali məktəbə qəbul olmağı arzulayırsan, nə arzulayırsan? Hə. Təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Çox sağ ol deyirik. Sən də belə böyüyəndə hansı peşənin sahibi olmaq istəyirsən? Təşəkkür edirik. Çağdaş təhsil komandası olaraq biz gözəl balamız üçün gəlmişik. Bizə söz verirsən, gələcəkdə inşallah ən yüksək balla ali məktəbə qəbul olacaqsan. Bəli. Biz də sənə söz veririk ki, hər zaman sənin uğur və nailiyyətlərini işlandıracağıq. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bəli, hörmətli izləyicilərimiz, Çağdaş təhsil komandası olaraq bu gün 2026-cı il 17 fevral tarixidir. Bizim arzumuz odur ki, gələcəkdə hansı sənətin peşənin sahibi olmağına baxmayaraq vətənimizin dəyərli vətəndaşı olsun. Təşəkkürlər, minnətdaram, çox sağ olun.